Azərbaycan Ordumada Qax rayonunda ilk dərs günüdür. İlk dərs gününə əlaqədar olaraq Qax məktəblərindən hazırladığımız bu gün sizə təqdim edirik. Bu da
Bu vaxtı bu bütün uşaqlarımız qəbul olublar. Hər birinizi təbrik edirəm. Sağ olun, xeyirli, düşərli dərsin olsun. Zülfüqar müəllim, çox sağ olun. Bizdən pedagoji kollektiv adından sizə təşəkkürümüzü bildirdik. Uşaqlar bilsin deyə bir haşiyə çıxıram. Zülfüqar müəllim. Qaç, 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 qaç. Alqışlarınız var. Neçə qorundu, neçə? Gələn qonaqlara, valideynlərə hamınıza təşəkkür edirik. Bununla ilk zəng mərasimi başa çatmış hesab olunur. Amma xahiş edirəm, şagirdlər yerlərindən tərpənməsinlər, siniflərə elan edəcək. Qalmarsa buyurun. Çox sağ olun, minnətdarım. İftizai siniflər öz yerlərini bilirlər. 5-ci sinifdən sonra müəllim elan edəcəm. 5-dən sonra. Düzdür, bunlar çoxsu təkrar olduğunuz sinifləriniz olacaq, yenə ona bilin.